Ölkədə bu gün insanların əraz salam nə də olur. Açdıq, susduq, çətinlik. Çatçıya nə lazımdır? Yemək, un, taxıl, nə öyləm kartofələr. O əgər yoxdursa bu gün onu biz niyə eləməliyik? Niyə həmin adamların, e, qardaşların kisi nazir müavin olmalıdı? Niyə? Ona görə ki, biri verir, güc itşürdə, güc romuz müttəbə veribsə, deməli o deyə çağırır mənim qardaşımı da qoş. Mən mama mə oğlu daima da oldu xızıya. Şəbəkə yarar xızıya üzrə baş göndər qol çəkə bilməyəni. O da keçsin bu dənizin qırağında bütün cəmaatın torpağını əllə alınsın orada panikalar yaratsın. Oramız bir etyefə xızıda uşaq bağçasını ona padarka versin. Bunların gözləri o qədər kölgəlidir ki, o belə də belə rayon hökuməti diqqətləyən kimi sıradır yığırlar. Bu da məsələ. Ona görə də milli maraqlar kənarda. Milli maraqlar kənarda qalırdı. Bax bu milli maraqlar kənarda qalmaq bu da nə sərin bu günə qədər özünü ana müxalifət addlandıran simasızlar Ramiz Məktiyevlə bir yerdə işləyirlər. Eynisə nə 30 il müxalifətdə qalmaq olar? Nağılıbdı. Nə elibdi? Ramiz Məktiyev nə deyirdi onun elində? Hansı maraqlı məqama toxundu? Daim hakimiyyətin unvanına belə fikir səsləndirilir ki 30 ildir hakimiyyətdə siz nəyisiz? Nə iləmsiz? Ən sözləri özünü ana müxalifət adlandıran şəxslərə də bu demə bilmə olmaz ki, bəs siz nə edirsiniz? Bəs mən onun müharibəsini aparıram. Yaxşı, bunlar buranı belə də zəbt. Bu xalifəti sən niyə zəbt eləyirsən? Niyə 30 ildir özünü ana müxalifət adlandıraraq, dədəm müxalif bu millətin başını atdı yastıq qopsan? Hə? Nə iş tələb edirsən? Sən bugünkü müxalifət prezidentdən başqa ikinci bir adamın adını çəkib bu yox. Mən dedim, Artur Rəssadənin baş nazir olduğu dövrdə mən çıxdım, dedim ki, Artur Rəssadə Azərbaycan e, orduya gəldi 20 yanvarda. Bu Artur Rəssadə orada otur-otur, baş nazir olurlar. Bunu mən, Şərmov ilə bunu demədim. Ona görə Şərmov ilə Ramiz Mehdi ilə bir yerdə idilər. Bir yerdə idilər indi də. Bu çox ciddi məsələdir. Onu deyirəm ki, bəzən mən deyirəm indi o günləri mən bir telekanalda çıxış edəndə xanım aparıcıya e, nə qədər e, təhqiredici sözlər işlətdilər. Bunların troll dəstəsi. Laftv-də -də. -də. mən öz özümü utandım. Mən xanıma dedim, nə rahatdım. Bunlar bu tərbiyənin yersizlər, tərbiyə. Bunların hamısını kim yetişdiribdi? Ramiz Mehtevin məktəbi yetişdiribdi. Gəlibdi. Bunların hamısını o maliyyələşdiribdi. Həsən oğlu Cəmil məsələn bu gün ABŞ-də oturub Azərbaycanın ümumanına nə qədər böhtan. Təbii mənim də razı xoşum gəlmə bu hakimiyyət dəşiklərdən. Nə ərazlığım var, incikliyim var. Bu gün çox özdəki onlardan Kərmov övüləndə, Həsənov Cəmiləndən daha çox mənim bunlardan incikliyim var. Amma oyunçuluğu mən daxilə, ürəyimdə lazım olan də özlərinə deyirəm. Amma bunlar gedib Vaşinqtonda oturub Azərbaycanın əleyhinə bu dərəcədə əxlaqsızlığına, təbliğat aparmaqlarına yol verilməsə aldı. Və bunları bizim ordakı səfrimiz Bir dəfə onu orada otursanda, get çağır bir kofe qoy üçün. Deyən ay Həsən oğlu Cəmil, sən indi sənin qızını Ermənniyə göndəribsən deyəndə bu Azərbaycan Erməniləri qızını aparıb qoyubmusan. Və vaxta Cəhərməval 30 ildir sən bu başımızın altında bu millətin yasını qoyursansa gəlirəm, gəlirəm, gəlirəm. Nə qədər insanları tutdurublar. Nə qədər cəmanlarımız türmədə həyatlarını e, bu gün də çürüdürlər. Niyə? Bu Cəhərməval niyə tutulmur? Niyə bir dəfə tutulmur? Sual ortaya çıxır. Yaxşı, birinci lider tutular. Sonra da onun ətrafın yox. Rəmis, məsələn, mən sizə bir şeyi danışım. İlçi bəy zəhər verib öldürülməsi faktı Kərimovəli tərəfindən tam sübuta yetirildi. Keçmiş Bakı şəhər prokuroru mənə deyədi: "Cavuş müəllim, sən məni çıxırsan, bütün günü yazırsan, pozursan, müsahibələr verirsən. Rəmis Mehtiyev mənə imkan vermir onu tutmağa. Deyək ki, o bizim adamımızdır." Yaxşı, mən bunu bildiyim halda, mən nəzər Kərimovəliyə e, belə deyək, simpatiyam ola bilər də bir komanda dörmüşük. Bir hakimiyyət də olmuşuq. Mən nazir olmuşam. O dövlət katib olubdu, şöbəmdir olubdu. Yəni biz bir, biz bunu tanıyırıq axı. Yaxşı indi bunları mən deyirəmsə, mən məsələn Sərdar bəyə böyük hörmətim var. Görsən nə qədər səmin, düz danışır. Yəni e, niyə biz Sərdar bəydən istifadə eləmirik? Sual verirəm. Milli qüruru var da. Qardaşı olcub şahid olub da. Mənim Cəhmov ol şahid olub, milli qəhrəmandır. Onda qardaşı olub şahid olub. Niyə orada olmasın? Təcrübəli, bacarıqlı vətənpərvər millətini qeyrətini çəkən insandır. Bu orduda olsa nə olar ki? Bu gəlib səhiyyə naziri olub bu vəzifədə bu xalqa, dövlətə kömək eləsə nə olarsıdır ki? Yoxsa qoğaqdır, gəlin müxalifətdən olan bəzi liderləri gətirək hakimiyyətdə müəyyən nazir vəzifələri verək. İşləyə bilmədən sonra əlimizdə sınaqmı elə əlimizdə fakt olar da. Deyirik ki, bax ay millət, ay xalq, dediniz ki, falan kəsi müxalifətdən hakimiyyətə qoymursunuz. İndi qoymuşuq, dağıtdılar da, gördünüz bu sahə baxdı getdi. Elə bundan bunları sındırmaq olar. Amma bunu imkan vermirlər. Bax burada buna da getmək lazımdır. Bundan da qormaq lazımdır. Ona görə mən bu məsələlərdə həmişə açıq mövqe ortaya qoyuram. Son məsalan bu gün halı əl eləyibdik ki, mən müdafiə naziri olmalımdım. Çox gözəl. Hapsac deyir ki, mən gəlim Azərbaycan xalqını 6 aya eləyim ki, Azərbaycanda bolluq, cəmiyyət eşrəci ilə yaşasın. Həmin qoqda nə var? Hapsac millətçi. Qo eləyəm məri tut başından qoçsarı. Apar qoçsarın millətə deyən ki, bax bol-bol danışır, cop eləyir. Məsələn Çardarbay çoperidir, Habş çoperidir, Ələliyev çoperidir. Verdik, qoyduq budura, görürsünüzmü? Ay millət, budur. Bununla da müxalifəti məsələn sındıra bilər. Amma sən axı biz bunları qoymuruq eləmi? Elə bil biz ora düşəndə bir yad elementiyik. Nəyi? Bunları yandıracağıq. Bunlar, ay qardaşım, biz la məsələn, məsələn məsələnin mahiyyəti bununla ibarətdir. Biz bunları ne, şüurlara gətirməliyik və cənab prezident bilməlidir ki, bunun ətrafında milli qüruru olan insanlar var. Özü də dedi. Milli qürur, milli qeyrət, milli mənliyi ətrafı kifayət qədər təmizləmədik. Yox, yox he, yox, yox. Aba, hələ yox. Əsat kitlər qalibdir. İmkan vermirlər. Dostluq, qohumluq, kirvəlik, qız almaq, qız vermək, bir-birinin ailəsindən və bunlar bir-birinə arvadından gələn insanlardır. Bunlarda nə qeyrət olacaqdı? Mən bunu zamanında demişəm və bu gün deməmişəm. Siz də siz təsəvvür eləyin e, o günləri, o günləri. Məsələn, e, o xaricdən biri var adı da bloqer qoydu. E, Cəbrayildandır. Ələsanovun da qohumlarındandır. E, nədir? Deyir ki, Heydər Əliyevin e, heykəllərini çüründürdü. Orduxan. Orduxan Temirxan. Yaxşı. Bunun qohumu ordaydı. Məsələn, Azərb cənab prezidentin özü deyirdi ki, qaşğınlara ayrılan pul hamısı yeyilibdi. Kim yeyibdi? Ələsun. Ələsun niyə qalmalı çöldü? Niyə? Adama sual verirlər. Nədir marağın? Nədir? Qoşdurcunla, qoydurcun, Azərbaycan adına gəl bu qaşqona ayrılan pulu yeyibsə, niyə bu tutulmamalıdır? Nəvəsini cinayətini örtbasdır elədi. Niyə? Bu fransızından körəkəndir, plakasının qızımındadır, o bundadır, bu bundadır. Ona görə də birsən şey məsəl bu məsələlərin hansında söhbət ondan gedir ki, biz e, həqiqəti deyəndə çoxları köpüşür. Amma biz həqiqəti deyirik, zamanla gəlib açılır. Bakı bəy, ECB-lə bağlı dediyiniz məqam xüsusi rezonans doğrud cəmiyyətdə soşa şəbəkələrdə mənə tez-tez e, bu sualı verirlər ki, sizə inanmalı. Əl, əlinizdə bu qədər fakt var və dediyiniz kimi də bu təsdiqlənir. Ramiz mektəb zamanında e, başa düşürsüz, Ramiz mektəb bunun qarşısını alıb. Bəs indi Zakir Qaraoğlu da yoxdur və Camran Əliyev bununla bağlı tədqiq görə bilməzdim. Mən dünənləri e, Musavat TV-də çıxışımda da Camran müəllimə müraciət edədim. Camran müəllimə mən yenilə müraciət edəndə Camran müəllim siz Çərimovun Əlbəc Elçi bəyə zəhər verib öldürülməsi mi? faktını Bakı şəhəri prokurorluğunda o cinayətin bağlanması Ramiz Ənvərovic, Mehtiyevin təbşirindən Əziz Əzov bağladı. Biləmi Əziz Əzov, yəni o vaxt baş o, baş prokuror. Xahiş edirəm o sənədləri qaldırdırın. Təzələndən verin istintaqı. Orda hamsı sübuta yetirilibdir. Hətta Mir Mahmud ağa da orda e, izahat veribdi. Rəhmətli Əlbəc Elçi bəyin qardaşı da izahat vermişdi, xanımı da izahat vermişdi, qohumlar da rahat vermişdi. Digər tanımış quşnaşlar da izahat vermişdi. Hamsa vermişdi ki, bəs belədir. İndi maraq nədim aranız? Deyim onu çağırıb dindirmisiniz. Bax bu böyük döv dövlət başçısına bu zəhər verib öldürüb. Onu yerinə çəkməkdən də çəkti də. Xaç rəhbərsinə hə həmin anda götdü öz əsarlığı altında. Yəni biz nə tərdir? İnsanlar mən bilmirəm nəyə gözdülər. Bunlar kimə eşdilər? Hansı xəttlə eşdilər? Bunu mən deyirəm, qoydular məndən deyirlər, danışma. Niyə danışmı? Mənim vətənim əldən gedir. Da Qaraqabğ vermişik. Biz Göyçəni verdik, Zəngəzuru verdik, İrvanı verdik. İndi hara onu verə? İndi hara gedək? Yaxşı 4-5 milyon qərb Azərbaycanı qalıb bu gün əsri keçir. Ramiz Mehtiyev bunlara elə bir dədəlik elədi ki, Biccəyin də hakimətini kəmlandanlara qoymadı. Hakimətdən də bir ikisi var, onlar da satqınların biridir. Onlar deyə Ramiz Mehtiyevin yanında olan adamlardı. Mən istəmirəm bunlara açısam. Zamanında həmin adamlar mənə dedilər ki, sən Ramiz Ənvərovdan olsan, sən nazir olarsan Can Ramazan varoşla səni barışdıraq. Sən deputat ol. Həmin adamlar dururdu. Həmin adamlar bu gün prezidentin yerinə yanındadır. Yalan danışırlar. Üzdə bir söz deyirlər, başqa daldan arxada başqa şey deyirlər. Tamız bir bu alverçi təfəkkürü hardan yaranır? Bunların mahiyyəti budur. Bu insanlar o küçədən gələn o cür insanlardır. Bunlar dövlətçiliyə e, xidmətlər görməyən adamlardır. Məsələn, mən sizə bir şey deyim də. Mən musaiibə verirəm. Yen Azərbaycan partiyasının xeyrinədir. Dövlətçilik. Həmişə mən dövlətin yanında olan bir insanam bu partiyaya. Dövlətçiliyi müdafiə edirəm ki. 700 min dəyər üzlüm var. Bu 700 min üzlünü ya ordan laik eləmir, ona baxmır. Maraqlı. Çox maraqlıdır. Üşanın xeyrinə danışıram da. Yaxşı sənin lideri başı, sənin sədri indi prezidentdir. O deyir öz sözünü. Yaxşı o belələr demir də? Hamısı Ramiz Mehdiyevin adamları demirlər. Mən ki deyirəm sənə müdafiə edirəm də sən bu Yeni Azərbaycan Partiyasının üzvlərinin demədiyini hafızaciytdir. Yoxsa 700 min üzvün varsa, onda niyə 700 min orada like eləmirlər? 700 min adam məni bəyənmir. 700 min adam bu baxmır. Bax bu gün sənə verdiyim müsahibiyə və hətta ki o günləri məsələn kanal 13-ə müsahibə vermişdim. 200 min adam baxıbdı. Niyə 700 min adam qoşulmur ora? Deməli bu yalandır. Bu yalandır. Səni sevən yoxdur. Yalan danışırsınız. Cənab prezidenti aldadırsınız. Başın üstə yastıq qoyursunuz. Bula gəli axırda nə olur? Bax Yelmən Məmmədovun vəziyyəti olur. Ramiz Məktiyevin vəziyyəti olur. Yondan sonra Əlfəz Qaraevin vəziyyəti olur. Yalançı statistik məlumatlar olur. Axı niyə biz bu dövlətimizi bu günə qoymalıyıq axı? Axı bu dövlət bizimdir, bu xalq bizimdir, bu evladlar bizimdir. Bax məni e, narahat edən, mən də bədbaxt bir adamam da hər şey açıq danışıram da. Hər şey açıq deyirəm də qoyuram. Bu da mənə bilsən böyük ziyanlar. Həm də mədəniyyət sənin dilini və əlaçına düşürsən. Ona görə səni hakimiyyətə qoyurlar. Niyə hakimiyyətə qoyurlar? Ona görə ki sən niyə İlham Əliyevə müdafiə edirsən? Ay qarək bu prezidentdir. Bu dövlət başçısı, dövlətin atributudur. Bax budur, budur məsələlər. Məsələlərin mahiyyətini. Mən istəmirəm bu çövrək devirdə o mənə Ramiz Mehtiyevi gəlsən sözünü demən. Sənə vəzifə gedək biz təyin. İstəmirəm mən belə bir devirdə cənab prezidentin başı qarışsın bu yanındakı maşiniklərə. Mən istəmirəm bunu amma mənim dağzım işim gümüm olmayacaqdır. Bunu da bilmək lazımdır. Məndə hər halda müəyyən hədd var. O həddə qədər dözürəm. Amma mən bu gün cənab Alibaş komandanın fəssal əşkariyəm. Onun yanındayam. Onun apardığı mübarizədə onunla bir yerdəyəm. Ona görə özümə söydürürəm. Ölüm qalmıb, dirim qalmıb. Hər cür böyük tanlar atırlar, hər cür şəh atırlar. Düzdür onun o 100 minlik yapının üzvləri məni müdafiə eləmir eşə nə onlar bizə onlar da qoşulub obisi dəstələrə bunu da açıq demək lazımdır amma mən heç vaxtı nə olsa da ölkə başçısı prezidentlə bir yerdə olacağam axıra qədər onun ətrafında ona xəyanət edənləri adbaad ad, nə tərk açıp qoymuşam. Nə tərk ki 2010-ci ildə təkrar-təkrar deyirəm bu xural qəzetində demişəm. Bu gün gəlib piddə-piddə bir-bir hamısı yerinə düşür və bunu mən axıra qədər davam qoymayacağam. İmkan verməyəcəm ki cənab prezidentə təhliləsinlər. Bunu heç vaxta heç kim görməyəcəkdir. Onun ətrafındakı, ona mesaj göndərənlər, mənə tapşırıq verənlər bilməlidir ki mən o kişinin yanındayam. Siz deməyəçdiniz mənim ayrı kanallarım var. Mən öz sözümü prezidentə çatdıracağam. Prezidentə xəyanət edənləri hamsını bir-bir çatdırıram. Bir-bir boynunu qırırıq gedir. Amma mən prezidentə xidmət ediyənləri də deyirəm. Da böyük məgənə təklir edirəm. Görürsünüz ki, yeganə nazirdir ki, evladları bu gün getdi ordiyə yazıldı. Bakıda da azərbaycanlılar. Bəs o bilisləri ayəti yeyənlər hardadır? Və yoxda ki, bu gün o vəzifədə böyük postlanları balalar hardadır? Onların qardaş uşaqları hardadır? Bax, məsələ budur. Mən həqiqəti deyirəm. Həqiqət nədir o? Həqiqətin gözünə dik bax, həqiqət düzdür, acıdır. Amma həqiqət həqiqətdir. Həqiqət reallıq, reallıqdır. Düzgünlük düzgündür. Ona görə də məni heç kim yorluğundan döndərə bilməz. Düzdür, mənə böyük təziqlər var, böyük baskılar var. Ə e, mənim üzərimə böyük hücum var. Özünüz gördünüz o gün televizorda elə xanım az qaldı televizorda. "A, ah, verlişi dayandırsın." Va yaxşı. Şey. Gedirəm mən çağırırlar e, Yen Azərbaycan partiyasının televiziyasında müsahibə verirəm. 30-40 nəfərdən baxır. Sual verirəm, ay yoldaş, sənin 700 minin yüzün hardadır? Hardadır? Deməli yalan danışırsan. Gözünün içinə qədər. Trollar da qayniyir. Trollar da qayniyir, pıtıllaşır, hər sadəcə bunların zibilin sütun açır. Bax budur məni narahat edən. Mən ona görə də həmişə cənab prezidentin ürmüfəssəl əscəri, dövlətçilik naminə, dövlətçilə. Amma cənab prezident də ali başkomandandır. Həm Ermənlilərə qarşı mübarizə aparmalıdır, həm də ətrafındakı rüşvət xorlara ətrafındakı ermənlərlə işbirliyi olanlara, ətrafındakı ermənlərlə qohum olanlar hamısı hakimiyyətdən uzaqışmaq istəməlidir. Və bu fransəkəsin dostudur, bu fransəkəsin qohumudur, yox milli qüruru özü demişkən, milli qürur olan insanları ətrafına yığmalıdır. Qorxmaq lazım deyil. Bizə kimi insanlardan qəti çəkinmək lazım deyil. Biz millətimiz üçün, vətənimiz üçün, prezidentimiz üçün həmişə ən dar gündə onun yanında olmuşuq, axıra qədər onun yanında olacağıq. Həbib, maraqlı nə qanaq toxunduuz? Əslində sual verəcəkdim sizə. Ə, az yəni Cəmalətin Heydərovun oğlanlarını nəzərdə tutursuz. Ə, gedib ə, hərbi səfərbərlik məntəqələrində yazılıblar, hətta WhatsApp statuslarında qoymuşlar xəbərlərdə ki, biz də yazıldıq. Ə, ümumiyyətlə müxalifət cəmiyyətindən hələ ki belə bir addım atan müxalifət liderinin övladı yoxdur. Yəni biz ən azından xəbərlərdə, sosial şəbəkələrdə bunun şahidi olmamışıq. Ol. Nəyə görə bu baş verir? Hakimiyyətdə olan nazirin övladı bunu edir, amma məxarifətdə olanın övladı bunu edir. E, çox sağ olun. Bəli, mən Şəmaləddin müəllimin övladlarının bu gün yedif orduya yazılması qürurverici haldır. Bu tarixdə az az olan hallardır. Biz mən istəmirəm bunun adı hallan. Deyəcəklər həbs edəcəyik ya böyrəcdir. Bir dəfə cari izahatım aldıqlar ki, deyəm bunu sənə vaxt dedim, başın acır olsun. Ramiz Mehtiyev çaxtırdı. Ya saat 8:20 dəqiqə olmuşdu. Prezident aparanda mənim izahatım alındırdı. Və mən o vaxt da yenə də o fikirdəyəm. Ona görə ki, o kişi dövlət başına sadiq bir adamdır. Rəhmətli Heydər Əliyevə çox sadiq olubdur. Bu gün də həyatı sübut elədi ki, ən sadiq adam odur. Yəni bu əgər evladları bu gün gəlib gedib ordə yazılırlarsa, onun evladları bu çətin dövrdə Azərbaycandadılarsa bundan obsi nazirlərində evladları nümunə götürməlidir. Bu gün hakimiyyətdə olanların da bal evladları nümunə götürməlidir. Bunlar da o ki, qaldı müxalifətə Cərməvəlin oğlu Londondadır. Bardadır. Özü kimi o hima sosialistlərla gedib axşamatana. O xəstəliyə yol xubdu. Və Cəmil Həsəni elə-belə müdafiə eləmədi Cərməvə sosialistləri. O ordaydı, ona qoşulmuşdu, onun da bir böyük dəstəsi var. İndi siz bununla nə əhliyyət təmaşdınız? Məsələn, şəxsəm pre, namizəd prezidentə 4 dəfə namizəd olmuş şəxs kimi mən hazıram. Yaşım indi əgər imkan versə də, bəssara biz Ermənistanda Ermənilərlə həmişə onların belə dəyər qəlnimi olmuşuq. Məsələn, Siliqovun başını bizim Zod kəndində, Başaçay rayonu Zod kəndində biz kəsmişik. Bizim taypa kəsibdi. Məsələn, bizim mənim iki dənə əmim oğlu Qaraqov vuruluşlarında iştirak edibdi, milli qəhrəmandır. Hal-hazırda Göyçay rayonunda heykəlləri də qoyulubdu. Və mənim günözüm də Evladım da hazırıq. Hər an cənab prezidentin çağırışına, hər an onun müfəlləl əskər olmasına hazırıq. İstəniləndə. İndi mənim özümü də belə fikirləşmişəm bu gün yəsa bax gedərəm. Mən də hərbi çağırışda özüm qeydiyyatdan keçəm, qeydiyyatdan keçərəm ki, hər an hazıram. Evladım bir dənə oğlum var, o da hazırdır. O da hazırdı və hə, o da gedib Naxtsivanda ən çətin anlarda elə o döyüşlərdə iştirak edibdi. Bu gün də gəlib iştirak edə bilərlər də, şəhid də ola bilərik, mən də ola bilərəm, başqası da. Amma bunların başqalarının evladları Bəcərcəyin bu gün irəli getməsi, Bəcərcəyin bu gün hərbi də olması görülüb bu yox. Hardadılar bunlar? Ona görə də Cəmaləddin Heydərov bir nümunə olmalı idi bunu e, düzdür Ramiz Mehdiyev çalışdı ki onu da e, bu dövlətin içində bir xəyanətçi kimi təqdim eləsin. Bu çox şürk Allah məni sevirəm ki haqq-ədalət həmişə gələb yerini tapıbdı. Belə insanları da biz qorumağı bacarmalıyıq. Bu da lazımdır. E, Hansıdan növbəti sualım elə hər kimdən danışdıq. E, bu günlərdə sosial şəbəkələrdə ən çox ittiham olunan şəxslərdən Nəzməddin Sadıq və Zakir Həsənovdur. E, sosial şəbəkələrdə belə ittihamlar səslənir ki e, şahid olmuş generalımızın kardinallarının rəhmətən sadəxov verir. Ümumiyyətlə bu iş tam sizə nə dərəcə doğru? Valla mən də çox şey bilirəm amma hal-hazırda müharibə gedir. Bu müharibə gedən əlifədə. Çox sərtdir. Təbii, təbii, təbii. Mən istərdim ki bizim hörmətli Mediya nümayəndələri bu məsələni hələ çox qabartmasınlar. Ona görə ki, müharibə gedir. Düşman tərəfi bundan çox ustalıqla istifadə edə bilər. Bu sualı hər halda gəlin qapalı saxlayıq, zamana gələndə açılmaverik. Yəni o, o günki belə deyim, qudur verici aksiyanı necə qarşıladınız? Ümumiyyətlə həmin məqamda insanlar nəyi gözləyirdi? daha dəqiq desək kimi gözlərdik ki, onların qarşısına çıxsın və onlara belə deyim, motivasiya versin, ruh yüksəkliyi versin, hardasa bir yol göstərsin. Bu Azərbaycan tarixində 88-ci ildə sonrakı ilk dəfə idi ki, Azərbaycan xalqında bu qədər vətənnə sevmək, dövlət başçısını sevmək, erməni belədək ə cinayətçilərə qarşı olan kin kütləti bürüzə vermək və ordunun yanında olmaq ilk dəfə idi ki, belə bir nümunə idi. Biz də ordudaydık. Bizim müavinlər də ordudaydı. Azadlıq meydanındaydık və xeyli həftəyə onlarla bar var. Biz də yürüdük və orada bir amal uğrunda xalq orduya dəstək, vətən eşkisindən alışıp yanıldı. Düzdür, milli məscisin qabağına gedəndən sonra biz ora getmədik. Mənim qarsamda ağrı var idi, problem var idi, getmədim və yoldaşlarla da dedik, qayıtdıq, gəldik. Orda sonra mənə məlumat verdilər, bizim rayon təşkilatları, məsələn, bizim Nərmanov rayon təşkilatı çox qeyrətli, həqiqətli insanlardır. Onlar orda getmişlər oldu, amma məlumat verdilər. Və orda o kütlənin qabağına lazım idi çıxmaq, kütləyə bir minnətdarlıq bildirmək ula başsız idi. Onun içində 5 nəfər, 3 nəfər ola bilər başı pozuq bu təbiidir. Ailədə 5 nəfər olur, 3 nəfər olur, onqa. baxsan biri o bislərdən fərqli mövqeydə durur. O çox qırıverici hal idi. Amma çox təəssüf çəkirəm ki, Azərbaycan Respublikasının parlamentinin nümayəndələrin bir onların qabalatmasını oldu. Məsələn çıxardı Milli Məclisin sədri müavini. Dəyərdi də, ay mənim əziz xalqım, çox sağ olun, sizə minnətdaram. Siz ki ölkə prezidentini bu qədər çox sevirsiniz. Artıq bu xalqla Bu vətən dövlət başılmaz. Biz sizin quruq coşqunuzu nəzərə aldıq. Bütün dünyaya göstərdik ki, xalqla dövlət başçısı birdi, dövlət birdi, xalqla dövlət arasında heç bir narazılıq yoxdur və sizə minnətdarıq. Dağlışın gedin evinizə. Zamana çatanda ali başkomandanın hansı əmri olacaqsa, biz sizə müraciət edəcəyik. Biz bunu görmədik. Bu düzdür, çoxların xoşuna gəlmir. Məndə bunları mursavat TV-də deyəndən sonra da bəziləri mənə zəng edib ki, niyə belə deyirsən? E, niyə deməməli idim? Deməməliyəm ki, nə olar ki, milli mənsubiyyətin muavinləri zərrələri solacaq idi, hə? Yoxsa xançərlərin daşı düşəcəydi? Çıxdılar o xalqın qabağına. O bəcə bunlar bu xalqı özlərindən hesab eləmirlər. Diplomatlar çıxardı Əksinə məqam yəni. Bəli, məqam Bəli, bəli, o o, o millətə bir minnətdarlığı, bu təşəkkür etmək lazımdır ki, siz əcər Qara Dağdan, Əhmətlidən, Abşerondan, nə bilmən başqa-başqa yerlərdən 10 kilometr, 20 kilometrlərlə yol gəlibsənsə, sizə bir minnətdarıq. Bunu deyəndə bunların zəris olacaq idi. Xəncərin daş şehri. Əlbəttə elə o səbəb elə onların millət tərəfindən seçilməməsi. Məsranız Mətkər tərəfindən təyin olmasının səbəbidir. Həbi əlbəttə ki, onlar yenə deyirəm, bir sənədə hər şeyi e, birinci şəxsdən onmağa dəyməz. Birinci şəxsin yüzlərlə dərddizarı var. Birinci şəxsə gündüz bu müharibə əhəpsində prezident aparanda oturur, qalır. Özü də deyirdi o günləri ki, mən səhərə qədər burdayam. Amma o naziri deyəsə mən evdəyəm, hələ yeni bilmişəm. Axı bir sənədə hər şeyi bir nəfərin zənnə yükləmək olmaz. Yaxşı, onda orada çıxardı Milli Məclisin sədri, Milli Məclis sədrinin müavinləri. Və yaxdakı Baş nazirin müavinlərinə çıxardılar. Yeni Azərbaycan Partiyasının ara tır başqa vaxtı danışan müavinlərindən çıxardılar. Millətə bir minnətdarlığını bildirdirlər. Niyə qaçırsınız millətlər? Hər şey istirlər ki, bunlar ay bunlar siz prezidenti istirdinizsə niyə kütlənin qabanını açmadınız? Ziyallarımız yox idi. Bəlkə ziyallarımız yox idi. Çox bu millətə bir minnətdarlığı bildirmək lazımdı. O kütləyə, o cənçliyə bir təşəkkür etmək lazımdı ki, çox sağ olun, sizə minnətdarıq. Siz ölkəni onlar istəmir axı ki, ölkə prezidentini xalq bu qədər çox istəsin. Onlar qarınları dağılır axı. Qarınları sıraz qarınların qurdu çıxdı üzə. Onlar paxıl o öldülər çöl millət niyə İlham Əliyevə müdafiə elə. Millət həmişə İlham Əliyevə müdafiə eləcək. Amma bunun ətrafındakılar gördünüz bax elə orada bu bir parametrdə bircəyə çıxsa nə olardı ki? Gəl elə prezident çıxsa, prezident niyə çıxma? Prezidentə vaxtı yoxdur. Prezident həmin gecə müharibə gedir. Xarici dövlətlərlə əlaqə saxlayır. Daxından özü də dedi ki, köməkçisinə mə bunu deyirəm, onu deyirəm, onu. Prezident koordinator olunur. Hə orada nə olar ki, Milli Məclisin deputatları və yaxud daşı Milli Məclisin komitə sədrləri müavinləri çıxardı. Deməli, siz istəmirsiniz prezidenti. Sizə ora təyin edən adam Ramiz Mehtiyevdir. Ramiz Mehtiyevin bir xislətini çəkirsiz. Sizə bir söz deyim. Bir neçə gün bundan öncə Yelmar Naşrov, Yelmar Məmmədov da ay bundan gözəl bəxarişlə məcər yox idi. Qurban ölümüsənmişsən sən. İnsan üç yalabaqdan nə günə saldılar. İndi də çıxıb Yelmar Məmmədov əhlə-əhlə danışırsan. Bir də ölə bizim jurnalist təbəqəsində yoxdur ki, də bir dəqiqə dayan onun o bir 10 gün bundan qabaq verdiyim müsahibəni dedik ki, bə bu na idi, bu nə idi. Bunlar yüzlüdülər. Bunların məyəniyi budur. Gördünüz Aşir Mollazadə nə dedi? Qohumu tutuldu. Deyir ki, mən qohumumla danışmırdım. Niyə danışmırdın? Qohumun dövlətçilik müdafiilidir. Başqa nəyə müdafiə edirsən? Deməli sən ayrı-ayrı müdafiəlisən. Sənin qorğun başqa özü deyir ha. Gördü, bunu mən demirəm ki. Deyir ki, sual verir jurnalist, sən qohumunla, bir o qohumu mən neçə dəfə danışdırmamısan. Sual verir, niyə? Deyir o dövlətçilik müdafiə etdiyinə görə. Deməli bu adam dövlətçiliyi müdafiə eləmir. Bax, budur mənim apardığım mübarizə budur, haqq mübarizəsidir. Yenə deyirəm, o kütlənin, o millərlə insanın qarşısına çıxan olmadı. Ona görə ki, o kütlə prezidentdən ötəri cihad eləməyə də hazırdır. Bunu da bunun ətraf istəmir axı. Parlamentdə oturub yalanan çıxıb o televizorda boş-boş danız, qırmızı kalestoku vurub boş-boş danışmağa nə var? Onu nənəm də qəbirdən çıxıb gəlib danışır. Çıxaydı. Bəli, Gənre xanım, Gənre xanım bu gün görürsüz nə vəziyyətdədir. Buna kim nə deyə bilər? Dünən də mən demişəm, Sıra cümlə televizorlara demişəm. Yaxşı, oradan seçilən digər deputat niyə çıxmır? Nədir, nədir? Prezident aparatının şöbə müdürünün məşğuliyyətidir. Bu o çıxar, üzü qaralar, şöbə müdürün xoşuna gəlməsi. Bax, budur dərdimiz. Bu millətin dərdi budur. Mən də deyirəm, ay mənim əziz xalqım, gəlin bu prezidentin arxasında duraq. Prezident bu cür insanlardan o ağ evi təmizləsin. Ağ evi təmizləsin bu xalqa. Bu prezident görürsünüz ki, Ramiz Mətdi çıxandan sonra nə qədər böyük işlər görülür. Nə qədər. Elə bu bizim üçün barometr deyilmi? Bax, məsələ budur. Ona görə də sizin o verdiyiniz sual haqlıdır oğlum. Mən həyatımı bu millətin, bu dövlətin yolunda qoymuşam. 35 ildir, 40 ildir mən bu dövlətçiliyə xidmət edirəm ən yüksək vəzifələrdə işləmişəm. İşlədiyim vəzifələrin hamısını da doğrutmuşam. Hamısında Əyaz Mütəllibovun vaxtında, Vəzirovun vaxtında, Allah Heydər Əliyevə Fəqulun dərimizə rəhmət eləsin. Onun vaxtında Kamsam olun çaytıb olmuşam, gəlmişəm nazir olmuşam. Bu gün də 16 ildir partiya sədriyəm. Ömrümün həyatımı həsr etmişəm bu dövlətçiliyə. Mənim üçün dövlət hər şeydən üstündür. Vətən hər şeydən üstündür. O dövləti də bu gün rəhbərlik edən İlham Əliyevdir. Mənim bir sifətim var ki, sifətim yoxdur. Bugünə qədər bir sözüm olub. Dövlət başçısını müdafiə etmək, onun ideoloji xəttini axıra qədər davam etdirmək, onun düşmanları ilə qarşı mübarizə aparmaq və bu gün aparıramdır. Yəni çoxlarının da xoşu gəlmir, gəlməyəcəkdir. Əlbəttə ki, çalışırlar ki, ölkə başçısını təhləsizlər, ondan kifayət qədər belə deyək, bəhrələnəndən sonra buna da biz imkan verməyəcəyik. Bir zamanlar mitikləri təşkil edirdilər. Oğlum, siz bilmisiniz bunu? Mən də açıq deyirəm sizə. Məsələn, Kərimovəyə deyirlər, ki, sən mitin təşkilçisən. Getdular prezidentə dedilər cənab. İcazə ver bunu sakitləşdirək. Da özü qışqırır bu. Özü zakaz verib də ki, Kərimov Ali sən qəl. Cənab prezident, pul sildilər. Cənab prezident, ora bir 1 milyon verdik, səslərini kəsdilər. Ay mənim xaç cəbhəsinin o belə də fanatiklərim. O Kərimov Ali o mitinləri dayandırdı. O aldığı pullardan sizə verdimi? Axırıncı ah, mitinqi e, hansı ay 2 oktyabr, 3 oktyabr mitinqi daya elan elədə dayandırdı. Bildiyinizmi neçə milyon verdilər onu? Bəzi məmurlar onunla prezidenti şantaj elirdi. Cənab prezident icazə ver gedək mitinqi dayandırıb. Prezidentə lazım ölkədə əmin-amanlıq lazımdır deyirdi. Sonra deyirdi ki, bizim nə var? Çarda 1 milyon birdim. Və bir, 1 bir milyon ona verəndə 1 milyon 200 silirdi. Ramiz Beytiyevin xasiyyəti buydu. Bunu mən gözümdən görmüşəm çayda olmuşam. İndi niyə o ümidlər olmur? Niyə xalq küsələrə axışdı prezidenti müdafiə elədi? Bax budur məsələ. Mən də açıq danışdığıma görə indi bərbadlıqda olmuşuq da, oturmuşuq belədək e, nə deputat seçdiyimizi təsdiq eləmir, yəni, qoymurlar. Nə bacardığımız sahəni qoymurlar. Dövlətin köməyi ilə xalqa qarnı çörəyə doysun. Nə ilə həyat belədir. Amma zaman gələr hər şey üzə yeləpdir. Təşəkkür edirəm Hansə, çox sağ olun. Salam, cavablandınız. Sağ olun. Çox təşəkkür edirəm. Mən də sağ olun. Bu gün bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı müasir musavat partiyasının sədri Hafiz Haciyev idi. Sağ olun, salamat qalın.